Hürmetli halkımızı salamlayıram ve Zəfər Bayramı münasibetiyle hamını ürəkdən təbrik edirəm. Ve bizim baş komandanımız, bizim Azərbaycanın güneşi, Prezidentimiz İlham Əliyev cənablarına eşq olsun deyirəm. Hamımız onu sevirik, xalqımız da onu sevir. Ve onun xanımı, xanım Mehriban, Azərbaycan baharıdır. Ve eşq olsun onlara ve bizim müzəffər ordumuza eşq olsun. Onların igidliyi kızıl hərflərlə tarixə yazıldı. Şəhidlərimizə də Allah'tan rəhmət diləyirəm. Onlar həmişə qəlbimizdə yaşayacaq. Nə qədər bizim Azərbaycan var, onlar da bizim aramızda olacaq. Bizim gözəl prezidentimizi Azərbaycan günəşi adlandırmışam. Bu mənim yuxarıdan gələn, Allah'tan gələn ürək sözümdür. Və xanım Mehribanı da Azərbaycan baharı adlandırıram. Bu mənim qəlbimdən Allah'tan gələn gözəl bir sözlərdir. Eşq olsun onlara, sağlam yaşasınlar və çox yaşasın. Azərbaycan nə qədər var, onlar da yaşasın, sağlam yaşasın və xalqımız həmişə onları seçəcək və uğurlar olacaq. Onun uzaq görənliyi, onların ağlı, kəmalı bütün xalqımızı valeh edib. Biz fəxr edirik ki, bizim belə prezidentimiz və onun xanımı, Mehriban xanım var və bizim igid müzəffər ordumuz var. İnanın ki, mən ömrümdə birinci dəfə idi ki, seçkilərə, deməli belə, mən seçkiyə cavanlıqdan başlanan indiyə qədər bu ailənin yaxın dostu, həmişə onların ağlı kəmalına valeh olub, onları seçmişəm. Çünki çox uzaq görənlikləri bizim qəlbimizi, bizim xalqımızı inandırıb. Bu öndə görür nələr yarattı. Görürüz nə gözəlliklər Azərbaycana onun davamçısı, oğlu, gör nələr yarattı. Azərbaycanı bütün dünyada tanıttı. Bizim zəfərimiz bütün tarixdə olmayan bir zəfər yarattı. Bizim xalqımızı, bizim Azərbaycanımızı nə lazımdır, bütün şəraitlər yarattı, dünyada tanıttı. Belə prezidenti necə sevməyək? Uğur arzulayıram onlara da, xalqımıza da can sağlığı. Həmişə yumruq kimi, onun yumruğu kimi bir yerdə olun. Eşq olsun onlara, eşq olsun onlara, bir də eşq olsun.